Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Sözə gedib bütün nazir və millət vəkilləri, Respublikamızın Baş Prokuroru Zakir Qaralov, Ramil Usubov cənablarına buradan efir vasitəsi öz salamlarımı çatdırıram bir daha. Hörmətli Prezidentimiz, mən Azərbaycan Respublikasının Saatlı rayonu Dədəqorqud kənd sakini Abbasov Cavanşir İmanqulu mən sizin ünvana və sözü gedən Mehriman xan və millət vəkillərinin nazirlərin ünvanına çox salı rəsmi şəkildə müraciət etsəm də mənə heç bir köməkliyi yoxdur. Hal-hazırda mən acancaqlı vəziyyətdə yaşayıram, qaranlıq yerdə yaşayıram, işığımı da kəsiblər saatlarının Sıraqəddin Cabbarovun göstərişi ilə. Bu öz yerində cənab prezidentimiz. Mənə axırıncı dəfə ayın 19-dan 19-una qədər həbs elətdirdi Sıraqəddin Cabbarov alimenti səbəb gətirərək mən 10.800 manat evladlarıma aliment verməkdə borcluyam. Bu öz yerində. Mən də istəyirəm ki, evladlarıma aliment verim. Sadəcə mən asma xəstəsi olduğuma görə mən iş qabiliyyətimi itirmişəm. Bununla bağlı mən hara müraciət edirəmsə Azərbaycan Respublikasının heç bir köməkliyi yoxdur. Bu da ikinci tərəfdən. Cənab Prezidentimiz, mən demişdim ki, Sıraqəddin Cabbarov əxlaqsız xana işlətdirir idman kompleksinin hamamda. Fahişəxana açdırıb, ərəblərə qadın satır. Onun nəticəsində Sıraqəddin Cabbarov barəsində heç bir tədbir görülmədiyi üçün bizim Dədə Qorqud kəndinin gənc uşaqları, gənc oğlan uşaqları Dədə Qorqud kənd tam orta məktəbin tələbəsini seksiz zorakılığa məruz qoyublar. Bu haqda zərər çəkənin valideynləri və ailə üzvləri saatlı polis şöbəsinə rəsmi olaraq müraciət ediblər, şifahi olaraq da müraciət ediblər. Bununla bağlı 102 xidmətinə də zəng edib müraciətlərini bildiriblər. Lakin buna heç bir məhəl qoymurlar. Bunlar cəza verən şəxslərə 15 nəfər oğlan uşağı hamısı öz valideynlərinin yanında. Valideynlərinin yanındadırlar. Bu söhbət bir neçə ildir ki gedirmiş. Yəni bu ayın hardasa 17-si, 18-si radələrinə bu işdən üstündür. İşin üzü açılıb valideynlər tərəfindən açdırılıb ki, evladlarının başına kəndin o axmaq-axmaq gəzən, o quldur, axmaq insanların nəticəsində bu körpə evlada qarşı təcavüzlük olmuşdur, səkiz zora çıxırlar, özə kişi qeylərinə qarşı. Bunun, nə bilim, məktəbin direktoru Əliyev Əhmədağa müəllim bu işə çox soyuqqanlı yanaşıb, hal-hazırda da soyuqqanlı yanaşırlar. Cinayətkarlara heç bir cinayət tədbiri görülmür. Cinayətkarlar öz evlərində, valideynlərinin yanındadırlar. Biz də bir valideyn kimi bu yetişatla hər birimiz evlatlarımızı tam orta məktəbdə, Dərəqoru adına olan orta məktəbdə heç bir evlatımızı qoymayacaq getməyə. Çünki bu yetişatda qızı, oğlan fərqiyyatı bu evlatların bunlar qeyrətinə sataşacaqlar. Biz də sizdən bir valideyn kimi, bir Azərbaycan Respublikasının vətəndaş kimi xahiş edirik ki, 15 nəfər Dərəqorqud kənd sakini, cinayətkarlar, seksiz zorakılığa məruz qonşu gənci olan cinayətkarlar hamısı cinayətə cəlb olunsunlar. 149-cu maddənin müvafiq əmrlərinə əsasən, onlar hamısı cinayətə cəlb olunsan ki, gələcəkdə hansı bir bu yola addım atarsa başqa gənclərimiz, bir də bu yola addım atmasınlar. 15 nəfər bir dənə oğlan uşağını zorlamaq nə deməkdir? Şəxsi mənafiyini alçaldıblar birbaşa. Xahiş edirəm Azərbaycan Prezidenti İlham Əliyev cənablarının ki, bu şəxsiyyətlər hamısı cinayətə cəlb olunsunlar. Hörmətli Azərbaycan xalqımız, hörmətli bizim sevimli Prezidentimiz, xahiş edirəm ki, mənim bu görüntülü izahat xarakterli söhbətimi nəzərə alasınız, bizlərə kömək edəsiniz. Diqqətinizə qədər sağ olun, salamat qalın.